Dünya bazarlarında neftin bağlaşması devam edir. Brent neftinin ixracına dair 2022-ci ilin mart müqaviləsinin dəyəri 2014-cü ilin oktyabr ayından ilk dəfə olaraq 88 Birləşmiş Ştatlar dollarını ötüb. Hazırda sözü gedən markalı neftin qiyməti 88,139 Birləşmiş Ştatlar dolları təşkil edir. New York'un əmtəa birjasında bu ilin fevralında ixrac etməklə light markalı neftin bir barelinin qiyməti 0,98% artaraq 86,43 dollar təşkil edib.